Xəbər verdiyimiz kimi ötən gün Azərbaycan Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva, Cəbrayıl və Zəngilan rayonlarında olublar. Qafqaz İnfonun məlumatına görə işğaldan azad olunmuş ərazilərə səfər zamanı dövlət başçısı Zəngilanın Ağalı kəndində Ağıllı kənd layihəsinin də təməl qoyma mərasimində iştirak edib. Təməl qoyma mərasimində kənd sakinləri də iştirak ediblər. Otuz il əvvəl işğal olunmuş Qarabağ və Azərbaycan şəhərlərində edilənlər göz önündədir. Redaktor Nüqtaz xəbər verir ki, bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Nazirlər Kabinetinin növbəti iclasından sonra keçirilən mətbuat konferansı zamanı bildirib. Hörmətli Biden, Minsk qrupu deyilən bir üçlük quruldu. 30 il ərzində bu işğala son qoymadınız. Təəssüf ki, oradakı insanlar 1 milyondan çox Azərbaycanlı qardaşlarımızın doğma yurdlarından köç etmək məcburiyyətində qaldılar. Bütün o yerlər, o Qarabağ, bütün binalar, hər şey təəssüf ki, yandırıldı, məhv edildi. Soyqırımı deyirsinizsə, güzgüyə baxmalı və özünüzü qiymətləndirməlisiniz. Hinduları deməyə ehtiyac yoxdur. Bütün bunlar ortadaykən ayağa qalxaraq Türkiyə və Türk millətinə soyqırımı damğası vura bilməzsiniz. Baxın, burada 10 milyonlu dinç sakin qırılarkən 1,5 milyon Azərbaycanlı qardaşımız evlərini tərk etmə məcburiyyətində qaldı, deyə Erdoğan bildirib. Ermənistanın hakim Mənim Addımım fraksiyası baş nazir postuna yenidən Nikol Paşinyanın namizədliyini irəli sürüb. Bu barədə Ermənistan parlamentinin mətbuat xidməti məlumat yayıb. Qeyd edilir ki, bu proses parlamentin buraxılması və iyunda növbədən kənar seçkilərin keçirilməsi üçün lazımdır. Xatırladaq ki, Nikol Paşinyan növbədən kənar seçkilərin keçirilməsi üçün prosedur qaydalarına uyğun olaraq aprelin 25-də istifa verib. Prezident Armen Sarkisyan Paşinyanın istifasını qəbul edib. Azərbaycanda hüquq mühafizə orqanları tərəfindən həbs edilən sabiq icra başçılarının əvvəllər hansı peşə ilə məşğul olduqları araşdırılıb. Yeni Sabah Nöqtəsi xəbər verir ki, araşdırma nəticəsində məlum olub ki, ötən gün Dövlət Nazirliyi xidməti tərəfindən saxlanılan Alim Paşa Məmmədov bu vəzifəyə təyin olunana qədər tamada kimi fəaliyyət göstərib. Həbs olunan Biləsuvar rayonunun sabiq icra başçısı Mahir Quliyev isə bir zamanlar Bakı şəhərində yerləşən məşhur sahil restoranında ofisiant işləyib. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən keçirilən əməliyyat nəticəsində həbs olunan Neftçala İcra Hakimiyyətinə sabiq başçısı İsmail Vəliyev Qarabazarda dollar alış-verişi ilə məşğul olub. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan İmişli rayon İcra Hakimiyyətinin sabiq başçısı William Hacıyev Bakı Hava Limanında kassir işləyib. Axstafa rayon İcra Hakimiyyətinin sabiq başçısı Nizaməddin Quliyev zootexnik kimi fəaliyyət göstərib. Həbs olunan Yevlax rayon İcra Hakimiyyətinin başçısı Qocav Səmədov Yevlax rayonunda tədarükçü kimi fəaliyyət göstərib. Cəbrayıl rayonuna gəlmişik. Vaxtilə Cəbrayıl rayonunun girişində ucaldılmış lövhəni biz indi yenidən qurduq. Eyni formada, eyni dizaynla Cəbrayıla xoş gəlmisiniz. Lövhəsini bərpa etdik. Axar Nöqtəz xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev Cəbrayıl rayonuna səfəri zamanı bildirib. Sovet vaxtında bu abidə, əgər belə demək mümkündürsə, qoyulmuşdur. Ucaldılmışdır və işğal dövründə tamamilə sökülmüş, paslanmışdır. Bunun paslanmış görüntüləri artıq mətbuatda da var. Ona görə tarixi ədaləti bərpa edərək, bax bu Cəbrayıl rayonunun girişində yerləşən xoş gəlmisiniz lövhəsini abidəni biz yenidən bərpa etdik. Bütün azad edilmiş torpaqları bərpa edəcək. Bütün şəhərləri, kəndləri bərpa edəcək. İlham Əliyev qeyd edib. Xocavənd rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun işğaldan azad edilmiş, lakin minalardan tam təmizlənməmiş ərazilərinə icazəsiz keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən axar nöqtəsə verilən məlumata görə, Xocavənd rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti tədbirlər zamanı rayon ərazisinə qanunsuz daxil olan 4 nəfər saxlanılıb. Araşdırmalarla onların beləqan rayon
sakinleri Turgut Əsədov, Fərid Məmmədzadə, Əli Məmişov və Rusiya Federasiyasının sakini Muhammed Abdullayev olduğu müəyyən edilib. Həmin şəxslər barəsində qanuna müvafiq tədbirlər yerinə yetirilib və 10 sutka inzibati qaydada həbs edilib. Əməkdar artist Baloğlan Əşrəfov vəfat edib. Masallı Regional Mədəniyyət İdarəsinin əməkdaşı Şəhli İskəndərova Qafqaz İnfoya açıqlamasında bildirib ki, sənətkar Masallı rayonunun Bədəlan kəndində torpağa tapşırılacaq. Baloğlan Əşrəfov aprelin 26-sında 69 yaşında dünyasını dəyişib. İfaçı bir müddət əvvəl koronavirusa yoluxmuşdu. O yaşı səbəbindən xəstəliyi ağır keçirirdi. Onu da əlavə edək ki, Baloğlan Əşrəfov 2007-ci ildə qaraciyər sirozundan əziyyət çəkdiyi üçün Türkiyədə əməliyyat olunmuşdu. Uzun müddət orada müalicə alan sənətkara qaraciyər köçürülmüşdü. Allah rəhmət eləsin. Rusiya və Fransa prezidentləri Emmanuel Macron və Vladimir Putin aprelin 26-sında telefonla danışıblar. Hər iki lider Ukrayna ətrafındakı durumu müzakirə etdikdən sonra keçiblər Qarabağa. Prezidentlərin telefon danışığından sonra yayılan açıqlamada belə bir cümlə yer alıb. Macron və Putin yaxın zamanlarda Dağlı Qarabağ probleminin həlli ilə bağlı ATƏT-in Minsk qrupu çərçivəsində yeni təşəbbüslər hazırlayacaqlar. Görəsən Rusiya və Fransa Azərbaycanın arxasında hansı təşəbbüslər hazırlayır? Prezident İlham Əliyev münaqişə artıq həll olunub deyərkən, Fransa və Rusiya prezidentləri Dağlı Qarabağ problemi ifadəsini işlədərkən, nəyə ehyan vururlar, söhbət hansı status müzakirələrdən mi gedir? Erməni separatçılarının lideri yeni təşəbbüslərlə tanış olmaq üçün mü Moskvaya çağrılmışdı? Yeni təşəbbüslər nədirsə Azərbaycanın əleyhinə yönəlib. Pravda.az xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu deyib. Rusiya və Fransanın Qarabağ məsələsində buna qədərki fəaliyyətindən nə fayda əldə etdi ki, bundan sonra Parislə Moskvanın təşəbbüsləri bölgəyə barış gətirsin. Tam əksinə, müharibə bitib, Moskva Bakının arxasında separatçıların lideri ilə məsləhətləşir. Parisdən İrəvana gedənlər isə Fransa Dağlı Qarabağın müstəqilliyini tanımalıdır, açıqlamalar verirlər. Biz isə baş verənləri izləməklə məşğuluq, Elxan Şahinoğlu qeyd edib. Dövlət Sosial Müdafiə Fondu mart ayı üzrə yaşa görə aylıq sosial müavinət alanların sayını açıqlayıb. Belə ki, müavinət alanlar 102 min nəfərdən çoxdur. Onların 8,5%-ni kişilər, 91,5%-ni isə qadınlar təşkil edir. Bəs görəsən ölkəmizdə kişilərə nisbətən qadınların ömür uzunluğu nə ilə əlaqədardır? Mövzu ilə bağlı Yeni Sabah.az-a danışan millət vəkili Aqil Abbas bildirib ki, bu məsələdə psixoloji və fizioloji faktorlar var. Kişilərin niyə qadınlardan az yaşadığı ilə bağlı rəsmi məlumatım yoxdur. Amma el arasında zarafat yana belə bir hekayət var. Bir nəfər soruşur ki, niyə qadınlar daha çox yaşayır? Digər də belə cavab verir. Çünki onların arvadları yoxdur. Kişilərin az yaşamasına cəmiyyət, psixoloji məsələlər, problemlər təsir edir. Bundan başqa nə qədər insan müharibənin əzabları altındadır. Pensiya yaşına çatmamış ölən kişilərin çoxu Qarabağda evindən, eşiyindən çıxarılanlardır. Onlar yaşaya bilmədilər. 50-55 yaşında dünyalarını dəyişdilər, dözə bilmədilər. Eyni zamanda müharibədə övladlarını itirən atalar var ki, onlar da çox yaşaya bilmirlər, çünki o dərd ağır olur. Deputat cəmiyyətdə məşhur olan kişiləri qadınların deyingənliyi öldürür. Fikrinə də münasibət bildirib. Bu tip fikirlər sadəcə sözdür. Qadın niyə bir kişini çürütsün ki? Qadınsız kişilər yaşaya bilməz. Bəlkə də elə kişilər qadınları çürüdür. Bu fikirlər düzgün yanaşma deyil. Qadın mənim anam, bacım, nənəm, nəvəm, qızımdır. Əslində fikir versəniz görərsiniz ki, arvadı ölən kişilər digərlərinə nisbətən daha tez dünyalarını dəyişirlər. Dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq təəssüflər olsun ki, bəzi şəxslərin nəzarət postlarından kənar yollarla işğaldan azad olunmuş ərazilərə keçməyə cəhd göstərmələri hallarına hələ də rast gəlinir. Bugün Ağcabədə rayon sakinləri Şahin Verdiyev, qardaşı Aydın və Firdovs Qıliyev nəzarət postlarından kənar yollarla işğaldan azad olunmuş ərazilərə keçməyə cəhd göstərərkən minaya düşmüşlər. Partlayış nəticəsində Şahin Verdiyev hadisə yerində ölmüş, digər iki şəxs isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Ağcabədi rayon mərkəzi xəstəxanasına yerləşdirilmişdir. Hadisə yerinə prokurorluq və polis əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu çağıraraq zəruri prosessual istintaq əməliyyat tədbirləri aparılmış, eləcə də müvafiq ekspertlərin və mütəxəssislərin iştirakı ilə baxış keçirilmişdir. Faktla bağlı Ağdam rayon prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 100.2 təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və aparma 116.0.6 silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozmaqdır.
yazma 120.2.7 qəsdən 2 və ya daha çox şəxsi öldürmə və digər maddələri ilə cinayət işi başlanılmışdır. İlkin araşdırmalarla bağlı mərhum Şahin Verdiyevin bu il martın 30-da işğaldan azad olunmuş ərazilərə keçməyə cəhd edərkən polis əməkdaşları tərəfindən saxlanılması və Ağdam rayon məhkəməsinin qərarı ilə 16 sutka inzibati qaydada həbs edilməsi müəyyən edilmişdir. Vətəndaşlarımızı bu kimi hallardan nəticə çıxarmağa, həyat və sağlamlıqlarını təhlükədə qoyaraq qanunsuz yollarla işğaldan azad edilmiş ərazilərə getməməyə, belə səfərlərdən çəkinməyə çağırırıq.